Salam, Ağdamda Rusiya-Türkiyə birgə monitoring mərkəzi artıq fəaliyyətə başladı. Biz monitoring mərkəzinin fəaliyyətə başlaması və bundan sonra bölgədə nə baş verəcəyini Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, millət vəkili Qüdrət Həsənquliyevlə müzakirə edəcəyik. Qüdrət bəy, xoş görürsünüz. Xoş gördük. Qüdrət bəy, artıq monitoring mərkəzi fəaliyyətə başladı. Rusiya 10 noyabr razılaşmasında, bəyanatında əsas rollardan birini oynamışdı. Türkiyə isə Azərbaycana mənəvi, siyasi dəstəyi ilə yadda qaldı bu müharibə dövründə və artıq Türkiyə bölgədədir. Bundan sonra nə baş verəcək? Bu münasibətlə mən hər bir vətəndaşımızı təbrik edirəm. Hesab edirəm ki, bizim bir qrup insanımızda həm aparılan təbliğatın nəticəsi olaraq, həm keçmişdə baş verənlərə görə, həm bugün Rusiya sülh məramlarının bəzi mandatlarından kənara çıxan davranışlarına görə Rusiya hərbiçilərinə bir etimadsızlıq var idi. Və Türkiyənin indi o birgə monitoring mərkəzində iştirakı və ora general və yüksək ranklı hərbiçilərin gəlməsi, bunlar yüksək hazırlıqlı peşəkarlardılar, gəlməsi artıq o narahatçılıqlara son qoyacaq. Və nəzərə alsaq ki, Türkiyə bu pilotsuz uçuş aparatları üzrə dünyada ən çox inkişaf etmiş ölkələrdən, 3-4 ölkədən biridir və onlar bu sahədə çox reallı gediblər və Türkiyənin o dronları vasitəsilə bölgənin hər metrində, bəlkə də hər santimetrində nə baş verdiyindən bizim məlumatımız olacaq. O cümlədən təkcə qeyd elədiyim kimi ermənilərin yox, həm də Rus ordusunun, orada Rus məramlarının da davranışlarına bir nəzarət olacaq. Yəni biz biləcəyik ki, o Laçın dəhlizindən nələr aparılır, nələr gətirilir, orada hansı proseslər baş verir. Biz bilirik ki, həmin dronlar 24 saat ərzində havada qala bilirlər. Amma bunun önəmi təkcə ondan bağlı deyil ki, bunlar gəlib burada. Doğrudan da elə o müşahidə missiyasını həyata keçirdilər və bundan da işləri bitdi. Bu, həm də Rusiya ilə Türkiyə arasında bir əməkdaşlığın yeni bir formasıdır. Biz bilirdik ki, Rusiya ilə Türkiyə həm Suriyada, həm Liviyada əməkdaşlıq edirdilər. Artıq keçmiş Sovet Respublikalarının Rusiya bir növü özünün təsir, nüfuz dairəsi hesab edirdi və burada başqa dövlətlərin hər hansı formada iştirakını qıcıqla qarşılayırdı. Nəinki hələ hərbi iştirakdan söhbət gedər. O baxımdan artıq Azərbaycanda Rusiyanın müşahidəçi formasında olmuş olsa da hərbi iştirakı və bu proseslərdə, bu sülh yaratma missiyasında iştirak etməsi son dərəcə önəmlidir. Yəni, bu ilk addımlardır və mən hesab edirəm ki, yavaş-yavaş Rusiyanın siyasi dairələri, siyasi elitası, Rus cəmiyyəti də bunu qəbul edəcək və buna da biraz zaman lazımdır ki, artıq bir çoxları bunu başa düşsünlər və bununla barışsınlar. Bu, həm də Azərbaycanla Türkiyə arasında əməkdaşlığın, hərbi əməkdaşlığın yeni bir müstəviyə keçirilməsidir, yəni yüksək səviyyə qaldırılmasıdır. Əlbəttə, burada da xüsusi qeyd eləmək lazımdır ki, bizim qardaş Türkiyə ilə Azərbaycan Respublikası Prezidentinin, yəni Ərdoğanla İlham Əliyevin şəxsi münasibətləri və bu iki dövlət başçısının xüsusi səyləri nəticəsində bizim münasibətlər bu səviyyə qaldırıb. Bugün artıq biz mətbuatda oxuyuruq ki, əvvəl deyirdik bir millət, iki dövlət, indi artıq bir millət, bir dövlət təşəbbüsləri səslənməyə başlayıb. Yəni, insanlar Türkiyə ilə bizi bir ittifakda görmək istəyirlər. Yəni, çox müxtəlif insanlarımız tərəfindən təşviflər səsləndirilir. Türkiyə bizim qardaşımızdır. Türkiyə 83 milyonluq Türk dünyasında həm iqtisadi, həm hərbi gücünə görə ən çox inkişaf etmiş bir dövlətdir. Yəni, bu dövlətlə bizim iki qardaş xalqın yaxından əməkdaşlığı, bütün sahələr üzrə əməkdaşlığı, təkcə hərbi sahədə yox, həm iqtisadi, siyasi, mədəni əlaqələrin genişlənməsi ona gətirib çıxadacaq ki, həm də dünyadakı digər Azərbaycan türkləri özlərini güvənli hiss eləyəcəklər. Sonra Azərbaycana xor baxan, Azərbaycana başqa pis gözlə baxan insanlar xeyli fikirləşməli olacaqlar müəyyən addımlar atmamışdan öncə və başa düşəcəklər ki, Azərbaycana münasibətdə hər hansı bir qanun pozuntusu, yəni beynəlxalq hüquqa hörmətsizlik, yaxud onun maraqlarına toxunan addımlar, bu, eyni zamanda Türkiyənin maraqlarına toxunmaq demək olacaq. Və əksinə, eyni zamanda Türkiyə münasibətdə müəyyən addımlar atmaq istəyirlər, biləcəklər ki, bu həm də Azərbaycana münasibətdə belədir.
Və bundan başqa, yenə də deyirəm, regionun digər dövlətləri də bundan yaxşı mənada nəticə çıxadacaqlar. Yəni, Türkiyə-Rusiya əməkdaşlığı, mən hesab edirəm ki, Azərbaycan üçün son dərəcə önəmlidir. Azərbaycan çalışmalıdır ki, Türkiyə ilə Rusiyanın münasibətləri həmişə yüksək səviyyədə olsun. Bax, biz bu 44 günlük savaşda da nəyi müşahidə elədik? Məsələn, Rusiya prezidentinin deməsi ki, döyüşlər Azərbaycan ərazisində gedir, ona görə də biz buna qaçışa bilmərik. Bu, bir çox Qərbi Avropa ölkələrini, bir çox Qərb dairələrini, bir çox regionda bu bölgədə maraq olan dövlətləri bu və ya digər təxribatçı davranışlardan Ermənistana açıq formada dəstək verməkdən çəkindirdi. Yəni, bu mesaj, Putinin o mesajı təkcə erməni cəmiyyətinə deyil. Həm də o açıqlamanı verirdisə, o dünya birliyinə səslənirdi ki, ora Azərbaycanın torpaqlarıdır və müharibə də orada gedir. Və ona görə də bəziləri artıq müəyyən, artıq addımlardan, artıq hərəkətlərdən çəkinirdilər. Ona görə də, yenə də deyirəm, bizdə Azərbaycanda çox təəssüf ki, Türkiyə ilə Rusiyanı üz-üzə qoymaq istəyən, müharibə biz bilirik ki, müəyyən dairələr var qərbdə. Bunlar, onların Azərbaycanda da tərəfdarları var və onlar bütün gücləri ilə çalışırlar ki, Azərbaycanda Türkiyə ilə Rusiyanı üz-üzə qoysunlar. Əgər sən Türkiyəni sevirsənsə, deməli, mütləq sən Türkiyəni, Rusiyanı lənətləməlisən, Rusiyanı pisləməlisən, Rusiyanı düşmən eləməlisən. Bax, belə bir apava yaratmaq istəyirlər cəmiyyətdə. Buna qətiyyən yol vermək olmaz. Əlbəttə, biz bilirik ki, keçmişdə bizim maraqlarımıza toxunan Rusiya tərəfindən müəyyən addımlar atılıb. Bu gün də sülh məramlarının fəaliyyəti bizi tam qane eləmir. Amma bu fikir ayrılıqlarının olması, hələ o demək deyil ki, biz Rusiya, belə deyək də, açıq informasiya savaşı açmalıyıq, Rusiyanı düşmən elan eləməliyik. Bizim indi bəziləri çıxırlar, deyirlər ki, biz təkcə Ermənistana qarşı yox, Rusiya qarşı da vuruşuruq və s. Bu kimi ifadələr yersiz ifadələrdir. Biz əslində, ölkə prezidentinin apardığı diplomatik siyasi işin nəticəsi olaraq biz erməniləri özlərinin ən ciddi müttəfiqinin dəstəyindən, açıq dəstəyindən məhrum elədik. Rusiyanın neytrallığına biz nail ola bildik. Yəni, bu çox böyük bir diplomatik uğurdur, müvəffəqiyyətdir. Yəni, döyüş meydanında bizim əsgərlərimiz hansı şücaəti göstərib, hansı qəhrəmanlıqlar edib, hansı uğurları imza atdılarsa, siyasi müstəvidə də Azərbaycan Respublikasının prezidenti buna nail olur. Buna görə də mən istəyirəm bizim tamaşaçılar bilsinlər ki, bizim regionun böyük dövlətləri ilə bizə dostluq lazımdır, əməkdaşlıq lazımdır. Əlbəttə, bizim maraqlarımıza toxunan hansı addımlar olacaqsa, onu da əməkdaşlıq yolu ilə, danışıqlar yolu ilə, bəzi hallarda açıq formada yox, bağlı qapılar arxasında biz o narahatçılıqlarımızı onların diqqətinə çatdırmalıyıq. Görəndə ki, ehtiyac var, bəzən açıq formada bu etirazlarımızı çatdırmalıyıq, amma yenə də deyirəm, imkan verməməliyik ki, bu dövlətlər arası münasibətlərin tamamilə pozulmasına və zədələnməsinə gətirib çıxarsın. Siz dediniz, Azərbaycan maraqlı olmalıdır ki, Türkiyə və Rusiya arasında münasibətlər normal olsun. Mən xatırlayıram, Türkiyə ilə Rusiya arasında qalmaqal yaşananda Azərbaycan prezidentinin böyük bir təşəbbüskarlığı olmuşdu ki, Rusiya və Türkiyə liderləri arasında bir yaxınlıq yaransın. Tamamilə haqlısınız. Yəni, söhbət, biz xatırlayırıq ki, o Suriyadakı o münaqişə zamanı Rusiya təyyarəsinin türk pilotları tərəfindən vurulmasından sonra ciddi bir gərginlik yaranmışdı və o gərginliyin arada qaldırılmasında Azərbaycan Respublikası da öz tövbəsini verdi. Ona görə də biz təkcə Rusiya ilə Türkiyə arasında münasibətlərin yaxşı olmasında maraqlı olmamalıyıq. Həm də ona öz tövbəmizi verməliyik. Yəni, biz çalışmalıyıq, bu istiqamətdə də fəaliyyət göstərməliyik ki, bu münasibətlər daim ehtimadlı münasibətlər olsun. Türkiyə ilə Rusiya regionda bir-birinə güvənsinlər, ehtimad göstərsinlər. Belə olduğu təqdirdə regionda Azərbaycanın da nüfuzu qalxacaq. Yəni, biz buna xidmət etməklə təkcə bu iki dövlətin maraqlarını, həm də Azərbaycanın maraqlarını bir dövlət olaraq güdürük və bundan yalnız region faydalanacaq. Regionda həm sülh və sabitlik olacaq. Sülh və sabitlik olacaqsa, deməli, iqtisadi inkişaf olacaq. Ona görə ki, sabitlik olmayan yerə heç kim investisiya qoymaz. İnvestisiya, yəni valyuta axacaq xaricə, başqa sakit dünyanın bölgələrinə. Ona görə ki, bu kapital da sabitliyi sevir. Yəni, o yerdə ki, o insanlar pul yatırırlar ki, onlar bilirlər ki, burada sabitlik var, burada uzun müddətli sabitlik var, bunlar pulu qoyurlar, qarşılığında qazanç götürəcəklər. Yəni, o sabitliyin olması üçün də yenə də deyirəm ki, regionun dövlətlərinin
bir-birinə güvənməsi və əməkdaşlığı lazımdır. İndi bu kommunikasiya xətləri açılır. Hesab edirəm ki, Türk hərbçilərinin bura gəlməsindən sonra onların Türkiyə sülh məramlıları ilə intensiv, gündəli işi nəticəsində biz ona nail olacaq ki, həm də o ayın 10-da, noyabrın 10-da imzalanmış o bircə bəyanatın bütün müddaları yerinə yetiriləcək. Artıq Türk dronları ilə biz izləyəcəyik ki, erməni silahlı qüvvələri orada qalıb, yoxsa qalmıyor. Və erməni silahlı qüvvələrinin axırıncı əsgəri də Azərbaycanı tərk etməlidir və bütün kommunikasiyalar açılmalıdır. Bu kommunikasiyaların açılması deyiləndə təkcə Ermənistan Azərbaycan arasında bu kommunikasiya xətlərinin açılmasından söhbət getmir. Həm də ümumiyyətlə bölgədə və Dağlıq Qarabağda. Biz indi bilirik ki, qar yağıb, dünən də bizim iki hərbçimiz o Ömər aşırımında avtoqəziyə düşdülər. Orada qış aylarında, yaz payız aylarında güclü yağışlar yağandı. Hətta o yol təmir olunsa da belə orada hərəkət mümkün deyil. Ona görə də ora iki yol var. Biri Ağdərədən, biri Suqovuşandan. Yəni, hər iki yol açılmalıdır və bizim yeni lazımdırsa, yəni Ağdərə və Suqovuşandan yeni yollar çəkilməlidir. Yəni, yollar bərpa olunmalıdır və biz Kəlbəcərə, Laçına rahat hərəkət eləməliyik, söylədiyim kimi. O cümlədən Şuşaya həm də Ağdam yolundan istifadə etməklə biz getməliyik. Yəni, bütün kommunikasiya xətləri açılmalıdır. Buna düzdür, biraz zaman lazımdır. Bizim insanlarımız, bilirsiniz, 30 ildir torpaqlarımız işğal altında olub, səbr tükənib. İnsanlar böyük bir illər ərzində əsəb gərginliyi keçdiblər. Bəzilərimiz həddindən artıq dözümsüz olmuşuq, bunu da söyləmək lazımdır. Biz deyirik ki, hər şey bir an içində həll olunsun və insanlar rahatlanmaq istəyirlər. Azərbaycan-Türkiyə arasında hərbi əməkdaşlığın tarixi onsuz da var və biz birgə təlimlər keçmişik həm Türkiyə ərazisində, həm Azərbaycan ərazisində və Azərbaycanla Türkiyə arasındakı bu hərbi əməkdaşlığı, eləcə də Türkiyənin, Azərbaycanın səy nəticəsində bölgəyə daxil ola bilməsi bölgədəki sabitliyə hansı töhfəni verəcək? Hesab edirəm ki, bizim Türkiyənin onsuz da biz qardaş millət idik, münasibətlər yəni, yaxşı idi. Amma bilirsiniz, bu sevgi başqa şeydir. Qarşılıqlı bir millət kimi onun sevincinə sevinmək, kədərinə kədərlənmək ayrı məsələdir. Amma o əməkdaşlığın yüksək səviyyə qaldırılması ayrı məsələdir. Və indi bizim Azərbaycan milyard dollarla pul xərclədi. Gürcüstan üzərindən biz Türkiyə ilə dəmir yol xəttini bərpa elədik. Biz dünən gördük ki, ilk demək Türkiyədən qatar artıq Rusiya yola salındı və Gürcüstan üzərindən artıq Rusiya dəmir yolları ilə Türkiyə dəmir yolları birləşdi. Biz bilirik ki, bu dəmir yolları daha ucuz başa gəlir, həm də zaman baxımından bu sərfələdir. Nəinki Qaradəniz vasitəsilə Türkiyə ilə tutaq ki, Rusiya arasında o əlaqələrin qurulması. Orada bu daha çox zaman alır və gəminin də bilirik ki, sürəti daha aşağıdır. O baxımdan artıq görürsünüz, bizim o Türkiyə ilə qurduğumuz dəmir yolu bu iki dövlət arasında münasibətlərin inkişafına, iqtisadi əməkdaşlığın genişlənməsinə imkan verdi. Hazırda indi İranla da, mən məsələn Naxçıvanda doğulmuşam, orada böyümüşəm, uşaqlıq illərim orada keçib, orta məktəb orada bitirmişəm. Məsələn, mən bilirəm ki, Naxçıvan üzərindən o zaman gedən qatarların böyük əksəriyyəti Ermənistana gedirdi, nəinki Azərbaycana gəlirdi. İrandan keçirdilər Naxçıvana, Naxçıvandan da gəlib keçib gedirdilər Ermənistana və Rusiyaya. O xəttdən Azərbaycan daha az istifadə edirdi, nəinki Sovet İttifaqı belə götürək də Moskva və bir müttəfiq respublika kimi də Ermənistan. Ona görə bu kommunikasiya xətlərinin açılması regionda sülhə həm də böyük töhfə verirsən. Bir insanla əgər əməkdaşlıq edirsənsə, mütəmadi təmasda olursansa, bircə pul qazanırsansa, bilirsən ki, siyasi münasibətlərin pozulması o iqtisadi münasibətlərə də öz təsirini göstərəcək və o həm iqtisadi əməkdaşlığa ziyan vuracaq, ticarət əlaqələri zəifləyəcək, mədəni əlaqələri zəifləyəcək. Amma iqtisadi əlaqələrin olması ona gətirib çıxadacaq ki, dediyim kimi, bu ölkələr arasında münasibətlər daha da yaxınlaşacaq. İndi bəziləri əlbəttə söyləyirlər ki, ermənilərlə bizim aramızda bir 30 illik düşmənçilik var. Bəziləri hətta bunu 1905-ci ildən götürürlər və söyləyirlər ki, bir tarixi düşmənçilik var və ona görə də bizim onlarla əməkdaşlığımız alınmayacaq. Amma Sovet İttifaqı illərində, dövründə biz gördük ki, belə bir əməkdaşlıq var idi. Biz erməniləri, azərbaycanlılar kirvə tuturdular, gedirdilər, gəlirdilər. Dostluq eləyirdilər, düzdür, orada bir millətçi kəsim var idi ki,
bununla barışmırdı, ama halklar arasında bu münasibetler kurulmuştu. İndi de bakın siz Türkiye'de görün, Recep Tayyip Erdoğan özü söyledi ki 100 minden artık Ermeni, hala bu işgal devam ettiği bir dövrdə, bu kanlı savaşın bitmediği bir dövrdə gedirlər Gürcistan üzerinden, Rusya üzerinden, gedirlər Türkiye'de işleyirlər, ailelerine pul gönderirler, sosyal gerginlik, sərhədlər bağlıdır. Ona göre ben söyleyeyim ki, yani bu kommunikasiyaların açılması imkan verəcək ki, bölgede sülh olsun. Ona göre biz çalışmalıyıq ki, həm də artıq Dağlıq Qarabağa girək. Dağlıq Qarabağdakı ermənilərlə təmaslar olsun. İmkan yaratmalıyıq ki, ermənilər də gəlsinlər Azərbaycanın digər şəhərlərinə, kətlərinə getsinlər, ticaret əlaqələri yaransın vs. Biz bunlara, bu insani münasibətlərin yaranması, yaranandan sonra mən düşünürəm ki, bəzi məsələlər öz-özünə öz həllini tapacaqdır. Qısaca, Ermənistanın mövqeyi necə olmalıdır ki, Ermənistan bu təzrid vəziyyətindən çıxsın? Açıq söyləyirəm ki, Ermənistanda bir qrup insan uzun illər nəticəsində ki, bunlar bu Türk düşmənçiliyini təbliğ ediblər, bu faşizmi təbliğ ediblər. Onlar, səmimi söyləyirəm ki, onlar özlərini dünyada ən ağıllı millət hesab edirlər. Bütün xalqlardan özlərini daha üstün bilirlər. Ruslardan da üstün bilirlər. Onlar həmişə, niyə bu belə barışmaz bir mövqe tutmuşlar Dağlıq Qarabağ məsəsində. Onlar özlərini o qədər ağıllı sayırdılar və hesab edirdilər ki, elə Rusiya bunlara xidmət eləməlidir, bunlar istədiyi cür davrana bilərlər, güya bunlar Rusiyanın burada hansısa maraqlarını təmin ediblər və orada hərbi bazasını yaratıblar. Ona görə də Rusiya bunlardan sanki bir aslı bir ölkədir və s. Yəni ona görə söyləyirəm ki, bu millətdə bir faşizm var, erməni faşizmi var. Bunlar xalqın da yoluxdurublar buna. Əlbəttə bu 44 günlük savaştan sonra onların çox hissəsi elə bil ayıldı müəyyən mənada. Siyasətçiləri də ayıldı. Amma Ermənistanın o ağıllı kəsimi, sağlam düşünmək bacaran insanları həm Türkiyə, həm Azərbaycana qarşı, həm Gürcistana qarşı ərazi iddialarından imtina etməlidirlər. Qonşu dövlətlərin ərazi bütövlüyünü tanımalıdırlar və qonşularla normal əməkdaşlıq yolu tutmalıdırlar, dostluq yolu tutmalıdırlar. Yalnız bu yolla, yəni dostluq və əməkdaşlıq yolu ilə erməni xalqı da burada öz mövcudluğunu qoruyub saxlaya bilər. Bir dövlət kimi öz mövcudluqlarını da saxlaya bilərlər və bölgədə yaşaya da bilərlər. Əks halda bu düşmənçilik davam edəcəyi təqdirdə, bax, mən qısa olaraq söyləyirəm ki, bu bölgədə ermənilərin yaşaması mümkün olmayacaq. Erməni bir cırtdan dövlət idi, kiçik dövlət idi, amma indi çevriləcək cırtdan dövlət. Əgər o da qalsa, mən bir müddətdən sonra ola bilsin ki, onlar da o qalan o cırtdan ölkədə özləri tələb eləsinlər ki, çevrilsinlər Rusiyanın hansısa bir quberniyasına. Ona görə ki, müharibə təhlükəsi qaldıqca nə Dağlıq Qarabağda, nə Ermənistanda sağlam düşünməyi bacaran insanlar qalmayacaq. Onlar indi bu pandemiyadan sonra sərhədlər açılan kimi kütləvi köç başlayacaq. Niyə? Ona görə ki, bu gün artıq Yerevanda başlayıblar revanş haqqında danışmağa. Ordunun yenidən qurulması, 5-ci nəsil döyüş silahlarının alınması, nəm ordunun yenidən qurulması və əlverişli imkan düşən kimi güya Azərbaycana yeni bir zərbə vuracaqlarını bəyan edirlər və erməni cəmiyyəti artıq başa düşür ki, yox, deyəsən, bu müharibə hələ bitməyib, bu müharibə davam edəcək. Ona görə də onlar İki müharibədə hər ikisində təqribən 7000-7000 indi özlərinin dediklərinə görə təqribən itkilər veriblər və bilirlər ki, bu növbəti müharibə artıq onlar üçün daha ağır nəticələrə səbəb olacaq və ola bilsin ki, elə Ermənistan dövlətinin mövcudluğuna son qoyacaq. Ona görə də orada normal insanlar qalmayacaqlar. Erməni cəmiyyəti o faşizm ideologiyasından xilas olmalıdır. Yəni onların, o xalqın xilası öz əlindədir. Yəni bunu bacarsalar, həm də bizim üçün yaxşı olar, digər qonşu dövlətlər üçün də yaxşı olmuş. Türkiyə və Rusiyanın birgə monitoring mərkəzi fəaliyyətə başladı. Biz monitoring mərkəzinin fəaliyyətə başlaması və bunun bölgəyə hansı nəticələri gətirəcəyini Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Millət Vəkili Qüdrət Həsənquliyevlə müzakirə edirdik. Sağ olun.